Çünkü artık Ermənistanın elinde Azerbaycan'a təsir edə biləcək ve sülh müqaviləsi prosesini poza biləcək başka ciddi təsir mexanizmleri kalmayıb. Ona göre de Azerbaycan'ın kabul etmeyeceği bu cür şartları ortalığa koymakla dolayısıyla sülh prosesini uzatmaya çalışırlar. Ve çok maraqlıdır ki bu yönde Ermənistanın havadar dövlətleri de maraqlı kimi görünür. Bakın bugün esasen bu mövzunu ortaya atan Rus medyasıdır. Yani Rus medyasının aparıcı qüvvəsi olan Sputnik Armeniyada bugün belə bir yazı dərc edib və əslində Ermənistanın Xarici İşlər Nazirliyi ilə bu sualla bağlı müraciət edən də məhz Rusiyanın bu media qrupudur. Ki sərhədlərin müəyyənləşməsi prosesində güzgü xarakterli qoşunların çəkilməsi nə zaman reallaşacaq? Bu elə bir erməni hiləsidir ki, əgər Azərbaycan güzgü xarakterli nisbi sərhədlərdən, baxın bunlar Ermənistan 1974-1978-ci illərdə Rusiyanın baş qərargahında olan xəritələr əsasında mövcud olan sərhədlər çərçivəsində güzgü xarakterli orduların çəkilişindən danışır. Bilirsiniz bu nə deməkdir? Reallıq. Bu deməkdir ki, Ermənistan ordusunun bu 3 il ərzində törətdiyi təxribatlar fonunda Azərbaycanın əldə etdiyi bütün yüksəkliklərdən Azərbaycan ordusunun geri çəkilməsidir. Bu da dolayısıyla Azərbaycanın təhlükəsizlik immunitetini öz əlindən almaq deməkdir. Və ermənilər də bilir ki, Azərbaycan bunu qəbul etməyəcək. Ona görə də bu məsələ yenidən fikir verin, ictimai rəyə gətirməklə dolayısıyla sülh müqaviləsi prosesinə əngəl yaratmağa çalışmaq.